Navimax, sevdikləriniz daim yanınızda. Dəyərli Avtosfer izləyiciləri, bugün çox aktual bir mövzuya toxunuruq və hesab edirik ki, bu məsələnin hüquqi yolla həllinə çox ciddi ehtiyac var. Söhbət avtomobil alqı-satqısı zamanı ərin və yaxud da arvadın razılığı məsələsindən gedir. Bu yaxınlarda mən bir verilişdə oldum və orada bir vəkil bu mövzunu qabartdı və çox əsaslı şəkildə də bildirdi ki, adətən boşanma prosesi ərəfəsində və yaxud da boşanmaya artıq hazırlıq gedəndə ər və arvad bu konfliktli, münaqişəli dövrdə olarkən adətən kişilər, ərlər dərhal qadının başı qarışıb uşaqlara və yaxud da boşanma prosesinə vəkilə falan dərhal aparıb maşını satırlar. Başqasının adına keçirirlər və məhkəmə prosesi zamanı əmlakın bölgüsü ortaya çıxanda qadın avtomobilin bölünməsi haqqında məsələ ortaya qoyulur, yəni avtomobilin qiymətləndirilməsi və yaxud da ikisindən birinin razılığı əsasında kimdəsə qalması məsələsi və məlum olur ki, avtomobilin mülkiyyətçisi artıq dəyişib. Biz də bugün bu mövzuya toxunmuşuq, eyni zamanda hüquqşünasın bu mövzuya aid fikirləri öz əksini tapıb və biz də avtosfer olaraq hesab edirik ki, hüquqi cəhətdən bu məsələnin hansısa bir əsası olmalıdır. Düzdür, vəkillər adətən sonradan məhkəmə prosesində mübahisələndirib həmin avtomobilin ər-arvad arasında bircə nikah dövründə əldə olunduğuna əsas gətirərək bölünməsinə nail olurlar, amma bu çox uzun bir prosesə çevrilir. Yaxşı olmazmı ki, bu proses alqı-satqı zamanı tənzimlənsin? Düzdür, hal-hazırda qanunda boşluq olduğuna görə yol polisi bunu tələb etmir. Yəni, qanun tələb eləsə, yol polisi də bunu vətəndaşdan tələb edə bilər ki, maşını satırsansa, hörmətli bəy, zəhmət olmasa xanımınızın razılıq sənədini gətirin. Gəlin görək, hüquqşünas bu barədə nə deyəcək? Boşanma zamanı cütlüklər arasında əmlak bölgüsü mübahisələri yaranır. Belə ki, qanunvericiliyə görə birgə nikah dövründə əldə edilmiş əmlak boşanan zaman ərlə arvad arasında bölünməlidir. Bu, həm daşınar, həm də daşınmaz əmlaka aiddir. Avtomobilin alqı-satqısı zamanı satan şəxsin həyat yoldaşından razılıq əldə olunması təcrübəsi çox təəssüf ki, hələ formalaşmayıb. Bu səbəbdən də sonradan problemlər yaranır və hətta satılmış maşınla bağlı məhkəmə çəkişmələri gedir. Əksər hallarda boşanma məsələsi ortaya çıxan zaman ər qısa müddət ərzində avtomobili başqa bir şəxsin adına keçirir və ya satır. Əmlak birgə nikah dövrü zamanı əldə olunubsa, burada arvadın da payı var. Ona görə də boşanma prosesində məhkəmədə əmlakın bölünməsi iddiası qaldırılır. Avtomobil alqı-satqı müqaviləsi ilə satılmış olsa belə, arvadın notarial qaydada razılığı olmadığı üçün səhəri gün satılmış avtomobilin bölünməsi iddiası qaldırıla bilər. Məsələ ilə bağlı Avtosferaza açıqlama verən vəkil Elçin Şəfiyev bildirib ki, birgə nikah dövründə əldə olunmuş bütün əmlak tərəflərin ümumi birgə mülkiyyəti hesab olunur və nikah pozulan zaman əmlak ər və arvad arasında bölünür. Əgər əmlak bölgüsü, əmlak tələbi vaxtı tərəflərdən hər hansı biri öz adında olan əmlakı digər şəxsin adına keçirirsə, hansısa bir rəsmiləşdirmə ilə bu bağışlama ola bilər və yaxud alqı-satqı ola bilər. Digər tərəf həmin qarşı tərəfə qarşı iddia qaldıra bilər. Həmin əmlakın başqa şəxsin adına keçirilməsi əqdinin etibarsızlığı barədə. Və bu zaman sübut eləməlidir ki, o əqd bağlanan zaman iddia eləyən şəxsin razılıq əldəsi, razılığı alınmayıb. Və həmin əqd, həmin müqavilə etibarsız hesab olunduqdan sonra artıq həmin satılan əmlak, ümumi əmlak kimi artıq ərlə arvadın arasında bölünür. Yəni, bunun üsulu budur. Təbii ki, qanunsuzdur. Bircə mülkiyyətdə olan əmlakın başqa şəxsin adına keçirilməsi razılıq olmadan təbii ki. Yəni, ərlə arvadın adında hər hansı birinin adında olan əmlakın digər tərəfin razılığı olmadan başqa bir şəxsə verilməsi, yəni satılması və yaxud bağışlanması bu qanunsuzdur. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.